çatmayıb. Diqqət yetirin, bu ölkənin vətəndaşın qurşuna tuturlar, bu ölkənin vətəndaşının üstünə tanklar sürürlər, canın istiqlal uğrunda fəda etmiş insanlardan bir qəbrəstanlıq düzəldir, amma bu ölkənin yetərli qurumları, güc qurumları, hüquq qurumları, məhkəmə qurumları 25 ildir ki baş vermiş, bu milli faciə ilə bağlı hələ yetərli bir söz deməmiş, iftidai istintaqla məşğuldur. Dəyərli dostlar, bu günləri bu hakimiyyətin yeritdiyi siyasət, bu hakimiyyətin yeritdiyi siyasət ona gətirib çıxardıb ki, bir vaxt bu hakimiyyəti müdafiə edənlər də artıq ondan beziblər. Əmin edirəm sizi, sizlərin arasında 30, 40, 50 nəfərə qədər keçmiş polis işçiləri var. Daxili İşlər Nazirliyinin yeritdiyi siyasət, pensiyonerlərə qarşı ögey münasibət, əməyin bu millətin inkişafına sərf etmiş neftçi, müəllim, həkim, bədəniyyət işçisi